Rusiyanın Estoniya ilə sərhədinə yaxın ərazidə yerləşən hərbi bazasına pilotsuz uçuş aparatları ilə hücum edilib. Pskov, Bryansk, Kaluga, Orlov və Ryazan vilayətlərində eləcə də Moskvadan ilhaq etdiyi Kırım yarımadasında PUA hücumları qeydə alınıb. TASS informasiya agentliyinin məlumatına görə Estoniya və Latviya ilə sərhədlərin yaxınlığında yerləşən Pskov vilayətinə hücum zamanı Rusiya ordusuna məxsus 4 il 76 hərbi nəqliyyat təyyarəsi zədələnib. Onlardan ikisinin yandığı bildirilir. Pskov qubernatorunun Telegram mesajlaşma proqramında yaydığı kadrlarda sirena və partlayış səsi eşidilib. Estoniya sərhədindən cəmi 32 kilometr şərqdə yerləşən şəhər ətrafında zenit sistemləri işə düşüb. İlkin qiymətləndirmələrə görə ciddi heç nə baş verməyib, lakin gecə saatlarında bunu müəyyən etmək çətindir. Hər şey qaydasındadırsa, cümə axşamı hava limanı normal fəaliyyətini bərpa edəcək. Şəhərin qubernatoru qeyd edib. Rusiya hərbi və müdafiə rəsmiləri 3 puanın Bryansk vilayətinin cənubunda, birinin mərkəzi Orlov vilayətində və digərinin Moskvanın cənubundakı Ryazan vilayətində vurulduğunu bildirib. Moskvanın Vnukovo hava limanı ətrafındakı hava məkanı qısa müddətdə bağlanıb. Rusiya hücuma görə Ukraynanı ittiham edib. Kiyev iddialara münasibət bildirməyib.